Hörmətli tamaşaçılar, adətən arıçılığı deyərkən hər kəs bal arılarını düşünür. Bu dəfə torpaq arılarından danışacaq. Öz sahəsinin lideri olan Bihayv şirkətinin qonağıyıq. Bugün qonağımız torpaq arıları üzrə mütəxəssis, biologiya elmləri namizədi Ryabtseva Yuliyadır. Yuliya xanım, bu torpaq arıları nədir? Bunların bal arılarından fərqi çoxdur mu? Torpaq arıları nadir həşəratlardan biridir. Onlar bal məhsulunun artımına ən azı 30% töhfə verə bilir. Torpaq arıları bal arısı ilə yaxın qohum olsa da, davranışlarına və digər xüsusiyyətlərinə görə fərqlənirlər. Yəni, torpaq arıları tozlandırmanı həyata keçirən bal arıları ilə müqayisədə ən azı 5-0 üstünlüyə malikdirlər. İlk baxışdan torpaq arısı bal arısına xarici görünüşünə görə daha böyükdür. Bədənində isə tükçüklər daha çoxdur. Bu səbəbdən də o özü ilə daha çox tozcuq gətirə bilir. Bundan əlavə torpaq arıları tozlanmanı özünə məxsus şəkildə, nadir bir formada aparır. Yəni, çiçəyə daha güclü nüfuz edir ki, bu da son nəticədə daha çox məhsulun əldə edilməsinə səbəb olur. Həmçinin torpaq arıları müsbət 8 dərəcə temperaturda da, tutqun hava şəraitində də, açıq havada da ola bilir. Halbuki bal arıları belə hava şəraitlərində qapalı yerdə qalmağa üstünlük verirlər. Torpaq arıları uzun xortumcuqlarının köməyi ilə bal arılarının nüfuz edə bilmədikləri çiçəklərin tozlanmasında iştirak edir. Həm də bu arılar öz işlərini bal arılarına nisbətən daha sürətlə görə bilir. Məsələn, 200 ədəd torpaq arısının tozlandırma zamanı gördüyü iş, 5000 bal arısının gördüyü işdən daha çoxdur. Eləcə də qeyd etməliyəm ki, bal arısı ailələrində mövcud olan mürəkkəb ailə daxili münasibətlər torpaq arılarında faktiki olaraq yoxdur. Yəni, bal arılarından hər hansı biri bol nektarlı bir mənbə tapanda öz koloniyalarına bu barədə xəbər verməklə onların böyük əksəriyyətini özü ilə apara bilir. Lakin torpaq arılarında bu xüsusiyyət yoxdur. Əgər onlardan hər hansı biri sərbəst şəkildə ailədən ayrı, daha yaxşı həyat axtarışına çıxırsa, ailənin böyük əksəriyyəti öz yerlərini tərk etmir və yuvada qalaraq əsas işlərini görməklə məşğul olurlar. Bu səbəbdən də torpaq arılarını istixana və örtülü məkanlarda istifadə etmək daha əlverişlidir. Bundan başqa torpaq arıları, qeyd etdiyimiz kimi, əlverişsiz hava şəraitində belə uçanda sinə əzələlərini tez-tez hərəkətə gətirməklə öz bədən temperaturunu müsbət 32 dərəcəyə kimi qaldırmağa müvəffəq ola bilirlər. Torpaq arılarının bu nadir xüsusiyyəti onları digər həşəratlardan fərqləndirir. Torpaq arılarının bal arılarından üstünlüyünü əyani olaraq sadə bir misal ilə də qeyd edə bilərəm. Məsələn, çiyələyin çiçəyini tozlandırmaq üçün bal arısı onu 12 dəfəyədək ziyarət etməlidir. Amma torpaq arısı cəmi 5-6 dəfə bunu etməklə işini bitirir. Beləliklə, bu xüsusiyyətin özü də torpaq arılarının bal arıları üzərində üstünlüyünü sübut etmiş olur. Lakin bütün qeyd olunan fərqli üstün xüsusiyyətlərinə baxmayaraq, torpaq arılarını bal arılarının rəqibləri kimi qeyd etmək düzgün olmazdı. Hər iki arı növlərinin bu fərqli xüsusiyyətləri onların dinç və sakit qonşuluq şəraitində mövcud olmalarına mane olmur. Belə ki, torpaq arısı və yaxud bal arısı havada olarkən, çiçəyin üzərində öz rəqibinin olduğunu görəndə bir-birlərinə mane yaratmırlar. Hətta bəzən torpaq arıları bal arılarına kömək də edirlər. Məsələn, torpaq arısı bal arısı üçün əl çatmaz olan nektara nüfuz etdikdən sonra öz rəqibinə də bu nektardan istifadə etməyə yardım edir. Çox gözəl. Hərçənd mən də bir arıçılıq sektorunun, bal arılarının sektorunun mütəxəssisi kimi 5-0 hesabından o qədər razı olmadım. 5-0 hesabının, yəni bal arılarının tozlanmadan başqa bir qida sektorunda rolun mühümdür. Ona görə, amma torpaq arılarının əlbəttə tozlanmada rolu əvəzsizdir. Bundan tam razıyam. Yuliya xanım, bu torpaq arılarının bir həyatından danışaq. Bunlar necə qışlayırlar və bunların
il ərzindəki yaşam tərzi necədir? Payızın sonunda mayalanmış cavan dişi torpaq arısı qış yuxusuna gedir. Yazda o, qış yuxusundan ayıldıqdan sonra qida əldə etmək və yuva qurmaq üçün əlverişli yer tapmağa çalışır. Bundan sonra dişi arı öz ailəsini formalaşdırmaq üçün işə başlayır. Belə ki, birinci növbədə o bal güvəcini yaratmaqla onu nektarla doldurmağa başlayır. Она формирует так называемый медовый горшочек и заполняет его нектаром. Deməli, erkən yazda bal arılarından fərqli olaraq bu ana arı özü yem daşıyır. Yəni qidayla özü təmin edir. Eləmi? В самом начале. Dişi torpaq arısı öz ailəsinin formalaşdırmasının ilkin mərhələsində qida təminatı məsələsini öz üzərinə götürməklə bu qidanı yuvasına daşıyır. Bundan sonra o yumurtaları qoyur. Yumurtalar sürfələrə, sürfələr isə pupa keçir. Bir müddət sonra 5, 6 yaxud 8 işçi arı meydana çıxdıqda yuvasının əsasını qoymuş dişi arı oranı tərk etmir. Əksinə, idarə etmə işlərini həyata keçirməyə başlamaqla sanki top menecer funksiyasını yerinə yetirir. Bal arılarıyla bu torpaq arılarında, ailə quruluşlarında hansı fərqlər var? Bu fərqlərin fərqi nədir? Природе шмелидая матка зимой. Qış fəslinin dişi torpaq arısı torpağın dərin qatında keçirir. Yazda qış yuxusundan ayıldıqdan sonra torpaq səthinə çıxaraq uçmağa başlayır. Bu zaman o yuva qurmaq üçün yer axtarır. Qida əldə etmək üçün isə işə başlayır. Yuvasını qurduqdan sonra ora tozcuqlar və nektar daşımağa başlayır. Bundan sonra o yumurtaları qoyur, yumurtalar sürfələrə, sürfələr isə pupa keçir. Ailəsinin sonrakı inkişaf dövrü normal qaydada inkişaf etdikdə işçi arılar meydana çıxmağa başlayır. İşçi arıların sayı 8 yaxud 10-a çatdıqda dişi arı heç yana uçub getmir və ailəyə rəhbərlik etmək üçün burada qalır. İşçi arılar həyata keçirdikləri funksiyalarına görə fərqlənirlər. Bizim yetişdirdiyimiz Bombus terrestris növünün 25%-i daxili sürücü funksiyasını oynayan torpaq arılarıdır. Onların ölçüləri digər işçi fərdlərdən kiçik olsa da, ailə daxili təsərrüfat işləri ilə məşğul olur, qurucu dişi arıya nəsil artımına kömək edirlər. Digər işçi arılar isə daşıyıcı adlanır. Onlar yuvadan uçmaqla ailəni tozcuq və nektarla təmin edir. Ölçüləri daha böyük olsa da, yaşama müddətləri digərlərinə nisbətən azdır. Belə ki, yuva daxili funksiyaları yerinə yetirən fərdlər 60 gün, ailəni qida ilə təmin edən daşıyıcı fərdlər isə 25-30 gün ömür sürür. Lakin bir vacib məqamı da qeyd etməliyəm ki, ailəni qida ilə təmin edən bir daşıyıcı fərdlər aralıq dövrlərdə ailənin daxili təsərrüfat həyatı ilə də məşğul ola bilirlər. Ailə daxili iş prosesinin gərginliyindən azad olmaq üçün onlar uçub getməklə həm ailəni tozcuqla təmin edir, həm də tozlanma işini həyata keçirirlər. Avqust ayının başlaması ilə arı ailəsində əvvəlcə cavan qurucu dişi arılar, sonra isə erkək arılar meydana çıxır. Yayın sonu payızın əvvəlində erkək və dişi arıların cəmi bir dəfə bir-biri ilə mayalanmasından sonra erkək arılar tələf olur. Beləliklə, bundan sonra yazda qış yuxusundan ayılan ailənin əsasını qoyan ilk dişi arı və digər işçi arılar da tələf olurlar. Lakin yayın sonu payızın əvvəlində meydana çıxan dişi arı, artıq mayalandığına görə torpağın dərin qatlarına keçməklə qış yuxusuna gedir. Bahar fəslində qış yuxusundan ayıldıqdan sonra öz ailəsinin təməlini qurmağa başlayır. Çox gözəl. Deməli, bal arılarının bunun fərqləri, birinci, burada ana arı da yem daşımaq kimi bir işi görməyə, bir işi görür. Yəni, bir nektar daşınmasında iştirak edir. Və işçi arılar burada iki qrupa bölünür. Bunlar ölçülərə görə də fərqlənir. Belə çıxır ki, onda bir arı ailəsində dörd cür burada arı fərdləri olur. Ana arı, erkək arılar və iki qrup işçi arılar. Mən düzmü dedim? Не совсем. Tam dəqiq qeyd etmədiniz. Ailədə həm qurucu dişi arı və eləcə də dişi olan işçi arılar mövcuddur. Bu işçi dişi arılar bala kimi erkək arılar dünyaya gətirə bilərlər.
Lakin bu işçi dişi arılar gələcəkdə yeni ailənin əsasını qoya bilən qurucu dişi arı dünyaya gətirə bilməz. Трудни появляются и другие матки-основательницы. Рабочие особи, они внешне похожи между собой, но у них может быть распределение труда внутри гнезда. Юлия ханым, çox maraqlı oldu. Yəni burada ana arı özü yem daşıyır. Bu yem nədən ibarətdir və bunu hara yığır? Yəni tək bircə ana arı bunu hara yığır? Dişi arı öz yuvasını yaratmağa başlayanda, onun gördüyü ilk iş bal güvəci adlandırdığımız işi görməkdir. Bu bal güvəci mum və tozcuğun qarışığından ibarət olur. Qurucu dişi arı gələcəkdə baş verə biləcək əlverişsiz hallarda tozlandıran arılara istifadə üçün lazım ola biləcək ehtiyat nektarı bura yığır. Tozlandıran arılar da öz növbələrində ailədə qida ilə bağlı çətinlik olmadığı təqdirdə bu ehtiyat nektarına toxunmurlar. Bundan sonra ana arı ailəni formalaşdırmağa başlayır. Belə ki, ana arı yumurtalar qoyur, yumurtalar isə süfrələrə çevrilirlər. Bu süfrələr mum təbəqəsi ilə örtülü olur. Bundan sonra işçi arılar yaxud ilkin mərhələdə ana arı nektar və tozcuqların qarışığını bu süfrələri əhatə edən örtüyü ehtiyatla yarmaqla ora yerləşdirdikdən sonra örtüyü möhürləyirlər. Sürfələr bu qarışıqdan qidalanmaqla böyüyür və pupa çevrilirlər. Pupa çevrildikdən sonra daha qidalanmır və müəyyən mərhələdən sonra pupdan işçi arı fərdi meydana çıxır. Torpaq arıları öz tozcuq və nektar ehtiyatlarını vaxtaşırı olaraq təftiş edirlər. Ailədə sürfələr nə qədər çox olarsa, işçi arılar da o qədər çox yem, nektar və əsasən də tozcuq gətirirlər. Yuliya xanım, Azərbaycanın da təbiətində, coğrafiyasında bu torpaq arıları var. Siz təsərrüfatınızda bu torpaq arılarından istifadə edirsinizmi? Yerli arılardan? Öz təsərrüfatımızda bizim qitədə çox geniş yayılmış torpaq arılarının Bombus terrestris növünü yetişdiririk. Təsərrüfatda torpaq arıları ailəsindən istifadə etməyin daha bir üstün cəhəti tozlanma mühitinin yaxşılaşdırılmasına töhfə verməkdir. Təsərrüfatda torpaq arıları ailəsindən istifadə etməyin daha bir üstün cəhəti tozlanma mühitinin yaxşılaşdırılmasına töhfə verməkdir. Təsərrüfat bağçalarında fəaliyyət göstərən bir torpaq arısı ailəsindən 7 cütlük, erkək və dişi arı cütlükləri meydana çıxa bilər. Növbəti yazda isə bu cütlüklərdən ən yaxşı halda 1 yaxud 2 arı ailəsi yarana bilər. Nəticədə isə bu ərazidə daha çox işçi arı fərdlərini yaratmaqla tozlanma mühitini də yaxşılaşdırırıq. Таких плюсов использования именно шмелиных семей Bombus terrestris. Bu dünyadakı bu yayılmış şmellərlə Azərbaycandakı şmellərin arasında fərq çoxdurmu yoxsa onlar çox yaxındırlarmı? Есть некоторые подвиды вида Bombus. Bombus terrestris növünün yarım növləri mövcuddur ki, onlar da öz bədən ölçüləri və xarici görünüşlərinə görə həmçinin hansı ərazilərdə fəaliyyət göstərmələrindən asılı olaraq müəyyən qədər bir-birlərindən fərqlənirlər. Eləcə də qeyd etməliyəm ki, bizim yetişdirdiyimiz Bombus terrestris növü Avropada çox geniş yayılıb və təbiətdə mövcud olan yerli torpaq arılarının ənənəvi yaşayış tərzinə heç bir xələl gətirmir. Dünyanın müxtəlif ölkə və ərazilərində, Amerika Birləşmiş Ştatlarında, İngiltərədə, Türkiyədə Bombus terrestris növünün yarım növləri vardır ki, bu yarım növlər yalnız həmin ərazilər üçün xarakterik hesab olunur və yalnız həmin ərazilərin təbii mühitində fəaliyyət göstərə bilirlər. Bumblebee bir çiçəyi ziyarət etdikdən sonra çiçəyin üstündə bir iz buraxır. Bu qoxu markeri, qoxu yox olana qədər digər yabanı arıların çiçəyi ziyarət etməsinin qarşısını alır. Nektar və çiçək tozu topladıqdan sonra yaban arıları yuvaya qayıdır və yığılmış nektar və tozcuqları anbar hüceyrələrində və ya mum hüceyrələrində saxlayır. Arıları istixananın bir küncünə qoyaraq tozlandırmanı başlada bilərsiniz. İstixanada hər hansı bir püskürtmə və ya texniki xidmət göstərməyə hazırlaşırsınızsa, arıların təhlükəsizliyi üçün onların yuvasını bayra çıxarın. Bu halda arılar çöldə işləməyə davam edəcəklər.
Yulia Hanım, benim birinci sualım bundan ibaret olacak ki, torpaq adları ümumiyyətlə bal, nektar az da olsa verir mi, yığır mı və bu istifadə olunur mu? Bəli, əlbəttə. Torpaq arıları da bal istehsal edir. Lakin bal verən arılardan fərqli olaraq, torpaq arılarının istehsal etdikləri bal daha az olur. Bu da onunla əlaqədardır ki, torpaq arı ailələri bal verən arı ailələrindən fərqli olaraq daha az yaşayırlar. Burada göstərdiyim torpaq arı ailəsindən baxdıqda, bal güvəclərində yığılmış balın nə qədər az olduğunu əyani olaraq görə bilirik. Lakin xüsusi olaraq qeyd etməliyəm ki, torpaq arılarının istehsal etdikləri bal öz kimyəvi tərkibinə görə bal verən arıların balından fərqlənir və daha çox xeyirlidir. Это очень кропотливая работа. Необходимо опустошать вот эти горшочки, и таким образом совсем мало меда получается из одной шмелиной семьи. Но он очень полезен и по химическому составу отличается от пчелинов. Бал арыларының балынан çox фәрқленер ме? Да, он несколько отличается. Торпақ арыларының балы бал арысының балынан фәрқленер. Ve bu bal sürfələri qidalandırmaq üçün çox vacibdir. Belə ki, işçi arı fərdləri tozcuqları gətirməklə onu yığır və nektarla birlikdə bu tozcuq qarışığını mum örtüklə bürünmüş sürfələr üçün yem olaraq ora yerləşdirirlər. Bizim zavodda arılara verdiyimiz nektarı əvəz edən invert olunmuş şəkərli siropdur. Yəni bu siropda saxarid sadəcə olaraq glikoza və fruktozaya parçalanır. Расщепляется на простые глюкозу и фруктозу, на простые сахара. Bircə dəqiqə. Amma burada deməli, təbii arı balı bu işlər üçün yararsızdır, elə mi? İnvert olunmuş şəkərli sirop bal arıları üçün də dəyərli qıda əlavəsidir və bunun sayəsində son nəticədə yüksək nailiyyət əldə etmək olur. Baxmayaraq ki, bu invert olunmuş şəkərli siropun hazırlanması çox zəhmət tələb edən qıda əlavəsidir. Sizdən, İlxan müəllim, yüksək keyfiyyətli bu siropu aldığımıza görə təşəkkürümüzü bildirmək istəyirdim. Həmçinin qeyd etmək istəyirəm ki, invert olunmuş şəkərli sirop yetişdirdiyimiz arılar üçün karbohidratlı qıda əlavəsi olduğuna görə arıların enerji mənbəyidir. Sirop nə qədər çox keyfiyyətli olarsa, arıların enerjisi də bir o qədər çox olur. Ve arılar bir o kadar çok uçabilirler. İh polota, потому что это углеводный корм. И они потребляют этот углеводный корм и летают. Чем он будет качественнее, тем качественнее они будут летать. Bu torpaq arılarının hayatının bütün mərhələləri göstərilmişdir. Ta qışdan yaza qədər. Onları bir çox qısa da olsa bir sıralaya bilərikmi? Da, əsas məsələ ailənin əsasını qoymaqdır. Siz burada ailənin özülünü qoyan və ondan törəyən balasını öz qarı nahiyəsinin əzələlərini tez-tez yığıb açmaqla isindirməyə çalışan ana arını görürsüz. Bu, yeni nəslin inkişafında ən birinci mərhələdir. Burada isə ikinci ailəni görürsüz. Bu ailədə artıq ana arıdan törəyənlərin müxtəlif inkişaf mərhələlərində, yəni yumurtaların, sürfələrin və pupların olduğunu görürsüz. Burada gördüyünüz puplardan təxminən 5 yaxud 7 gündən sonra kiçik işçi fərdlər əmələ gələcək. Birinci gördüyünüz ailə yazın əvvəllərinə, yəni ana arının qış yuxusundan oyanmasına, torpaq səthinə çıxmasına, yəni mart ayına aiddir. Yeni nəslin bilavasitə inkişaf dövrü, yəni yumurtadan böyük fərdə qədər təxminən 21 gün çəkir. Deməli, bu Azərbaycan coğrafiyasında hardasa mart ayıdır, aprel mart. Bu may ayı, elə mi? Da, eto начало это təxminən 2 aydır ki fəaliyyət göstərir və onları təxminən may ayının sonuna aid etmək olar. Burada bir yaradıcı ana arı və 10 ədəd işçi arı fərdi var. Ana arı fəallığı və öz törəmələrinə qayğı göstərməsi ilə nisbətən iri fərdlər isə artıq uçub getmək imkanları ilə seçilir. Biz vaxtaşırı olaraq ailənin keyfiyyət göstəricilərini lazımi səviyyədə saxlamaq üçün onu nəzarətdə saxlayırıq. Burada isə artıq böyük torpaq arıları ailələrini görürük. Satışa 80 yaxud 100 işçi arı fərdini çıxarırıq. Onların keyfiyyət göstəricilərinə daim nəzər yetiririk. Əlverişli şəraitdə belə ailələrdə işçi arıların sayı 400-ə qədər arta bilər. Arı ailələrində sürfələrin nə qədər çox olması işçi arıların daha çox qida əldə etmələrinə, daha
daha çox tozlanmanı həyata keçirməyə stimul verir. Biz arı ailəsini təxminən bu vəziyyətdə satışa çıxarırıq. Burada təxminən 100 işçi fərd var. Biz daşımanın rahat olması və temperaturun normada saxlanması üçün qutuların içinə pambıq qoyuruq. Pambıq həm də ona görə vacibdir ki, yuvanın daxilində daim temperatur müsbət 30-32 dərəcə olmalıdır ki, işçi arılar öz enerjilərini qoruyub saxlaya bilsinlər. Yəni, əgər yuvanın daxilində hərarət qeyd etdiyimiz temperaturdan çox olarsa, işçi arılar onu sərinlətməyə, az olarsa onu isitməyə əlavə qüvvə sərf etməsinlər. Bircə saniyə. Deməli, sizdə satışa bu formada gedir və burada 80 ədəd deməli, işçi arı var. Bu nə qədər artır və neçə müddətdən sonra bu istixanalarda bu tələf olur? Göstərdiyimiz arı ailəsi istixana rejimində işləmək üçün göndərilməyə hazırdır. Amma bu arı ailəsinin istixanada keyfiyyətli işləməsi, istixanadakı vəziyyətin nə dərəcədə əlverişli olmasından asılıdır. Yəni, əgər istixanada optimal temperatur şəraiti, uyğun rütubət rejimi və tozcuqların ayrılması müvafiq halda gedəcəksə, bu cür arı ailəsi təxminən 2 ay fəaliyyət göstərə biləcək. Qeyd edim ki, hər bir arı ailəsinin fəaliyyətinin yüksələn və zəifləyən dövrü olur. Bu tip arı ailələri bir aydan sonra öz fəaliyyətinin ən yüksək nöqtəsinə çatır. Bundan sonra onların fəal iş əmsalları zəifləməyə doğru gedir. Yəni, bu arı ailələrində bir aydan sonra yeni cavan dişi arılar meydana çıxır ki, onlar da tozlanmada iştirak etməklə yuvadan kənara çıxa bilirlər. Beləliklə, tədricən bu arı ailələrinin fəaliyyəti tam zəifləyir. Bunu nəzərə alaraq, ən vacib məqamlardan biri odur ki, istixana şəraitində bu tip arı ailələri tərəfindən aparılan tozlanma prosesinin ardıcıllığını qoruyub saxlamaq üçün hər iki aydan bir yeni arı ailələrini bu prosesə qoşmaq lazımdır. İstixana şəraitində kimyəvi preparatlardan məqsədə uyğun şəkildə istifadə etmək mütləqdir. Belə ki, aqronomlar tərəfindən bu tip preparatlardan hədsiz dərəcədə artıq istifadə torpaq arı ailələrinin yaşama müddətini aşağı salır. Burada nə görürük? Bu torpaq arılarının inkişafının hansı mərhələsidir? Arı ailələrində qurucu cavan dişi arıların, sonra isə erkək arıların meydana çıxması prosesi başlayır. Bir müddət sonra, yayın sonu, payızın əvvəllərində dişi arıların erkək arılarla mayalanması baş verir. Bu da torpaq arılarında növbəti mərhələnin başlanması deməkdir. Deməli, onlar təbiətdə deyil, yəni bir kiçik qutunun içərisində də cütləşə bilirlər. Bəli. Onlar bu cür qapalı şəraitdə də çox əlverişli şəkildə cütləşə bilir. Həmçinin belə bir şəraitdə cütləşmə bizə imkan verir ki, dişi arılardan hansının mayalandığını nəzərə yetirə bilək. Bundan başqa biz düzgün seleksiya işlərini də apara bilirik. Bildiyiniz kimi, Azərbaycanda isti iqlim xüsusiyyətlərini nəzərə almaqla istixanalardakı yüksək temperaturlarda torpaq arı ailələrinin keyfiyyətli işini təmin etmək lazımdır. Qeyd etdiyim kimi, həyata keçirdiyimiz tədbirlər nəticəsində yay fəslində istixanalarda mövcud olan yüksək temperatur şəraitində yetişdirdiyimiz torpaq arı ailələrinin tozlanmanı yüksək səviyyədə aparmaq bacarığı artıq öz təsdiqini tapıb. Bu son mərhələdə, deməli, mayalanmış ana arı bu artıq qışa hazırdır, qışlamaya gedir və yenidən oradan başlayır. Yəni, eləmi? Да, абсолютно верно. Спаренная матка. Бәли, майяланмыш диши ары кыш юксына кетер ва язда yeniden hemen proseslere tekraren başlayır. Həmçinin arılar üçün nəzərdə tutulmuş qidalar haqqında bir daha demək istərdim ki, arıların inkişaf mərhələlərinə uyğun olaraq onları təyinatı üzrə olan reseplərə görə fərqli tərkibli, invert olunmuş şəkərli siruplarla təmin edirik. Eləcə də onlara verdiyimiz zülal tərkibli qidalar haqqında da danışmaq istərdim. İlxan müəllim, sizə təşəkkür edirik ki, bizi yerli zülal tərkibli, yeni, dondurulmuş çiçək tozu ilə təmin edirsiniz. Bunu xüsusi olaraq vurğulamaq istərdim ki, çiçək tozu qurudulmuş formada deyil, məhz təzə, dondurulmuş formada olmalıdır ki, tərkibində əvəz edilməz amin turşuları məhv olmasın. Belə olduğu zaman, qurucu dişi arılar öz ailələrdə keyfiyyətli surətdə inkişaf etdirə bilərlər. Çox gözəl. Bir də son olaraq, bunların seleksiyasında Azərbaycan arıları da iştirak edirmi? Bir bunu bilmək istədim. Да, непосредственно, конечно. Бәли, селекция дәврендә Азербайджан арылары да иштирак эделәр.
Çünki bunun özünün böyük əhəmiyyəti vardı. Belə ki, başqa ölkədən hər hansı bir nəqliyyat növü ilə, xüsusən də təyyarə ilə daşınma zamanı torpaq arılarında gərginlik yaranır. Bu da keyfiyyətli arı ailəsinin formalaşmasına və sonradan tozlanma prosesinin aparılmasına çox mənfi təsir göstərir. Biz isə yerli istehsalçı olduğuna görə torpaq arı ailələrini həm istixanalara, həm də digər təsərrüfat sahələrinə dərhal və qısa məsafəni qət etməklə vaxtında çatdıra bilərik. Hazırda dünyada baş verən ekoloji problemlər təbiətin flora və faunasının qanuna uyğun formada inkişafına mənfi təsir göstərir. Bu hal arıların populyasiyasının normal inkişafına da zərbə vurur. Lakin Azərbaycanda arıların yetişdirilməsi kimi xeyirxah və bəşəri fəaliyyətlə məşğul olan insanlar var. Bunlardan biri də Beehive şirkətinin rəhbəri Rauf Əhmədov və onun rəhbərliyi altında çalışan işgüzar komandadır. Şirkət Azərbaycanda ilk dəfə olaraq Bakının Buzovlu qəsəbəsində torpaq arılarının yetişdirilməsi işini peşəkar səviyyədə həyata keçirir. Torpaq arılarının əkinçilik və bağçılıq təsərrüfatlarında necə böyük əhəmiyyət kəsb etməsini gəlin mütəxəssislərdən eşidək. Adətən arıçılıq təsərrüfatı deyərkən hər kəsin ağlına bal arılarının təsərrüfatı gəlir. Sizdə torpaq arılarının təsərrüfatıdır. Bu ideya hardan yarandı? Necə oldu ki, bu fəaliyyətlə məşğul olmağa başladınız? Erkan mənim, belə deyək ki, biz indi ölkələrdə, konferanslarda, treninglərdə, kənd təsərrüfatı üzrə çox əzəmətdə oluruq, gedib gəlirik. Və görmüşük ki, bütün Avropa ölkələri, bütün demək olar ki, İsraildə, Xüsusilə İsraildə biz birinci dəfə onları görmüşük ki, bu kənd təsərrüfatının tozlandırmasına istifadə edirik. Və gördük ki, adi bir, belə naməlum bir arılardır, dəqiqləşdirməyə başladıq. Sonra bəlli oldu ki, bunlar torpaq arısı da bizim ərazidədir mövcudlar. Bu arılardan onlarda sorğu verəndə, bu yer örtülü qruntda, açıq qruntda bunların istifadəsi bal arıları olaraq Nəyə lazımdır? Bunlar deyiblər ki, bunlar daha güclü tozlandırıcı hesab olunur ki, yəni bir fərqləri demişdir ki, bizə məsələn, xüsusilə iqlimlə bağlı, məsələn, yağışda və yaxud dumanda və yaxud hər bir hansı temperatur aşağı olduqda, hərarət aşağıda olduqda, bu arıların fəaliyyəti biraz zəifləyir, amma bu arılarda isə biraz fəaliyyəti daimi olur və bu nəticəsində bunların tək tozlandırma apararkən məhsuldarlığı 30%-in artılmasına səbəb olur. 30% hansı bitkilərdədir? Xüsusilə belə vurğulamaq olar ki, yer örtülü qruntda bu tomatda gedir. Yəni biz pomidorda bildiyimiz, məsələn, xiyarda, badımcanda, bibarda, amma açıq qruntdadsa bu xüsusilə meyvə bağlarındadır, almadır, məsələn, albalıdadır, çereşnədadır. Ya bir neçə növləri də var. Bal qabaqdadır. Belə artım məhsuldarının yığılmasında sınaq keçirilib və gördük ki 30%-nin ardası belə vaxt olur ki 40%-nin ətrafında təxmin arasında məhsuldarlığı artır. Bunları isə Azərbaycanda biz Bihayf şirkəti olaraq yaranmışıq. İlk növbədə biz əvvəlcə İsrail ölkəsindən Biobi şirkətindən barıları mədaxil edirdik Azərbaycana. O texnologiyalı onlardan almışdıq. Burada bir ana arısı, 7 işçi arı olaraq alırdıq. Bunlar da startör vəziyyətində. Ondan sonra burada yetişdirib tam ailəyə çatdı. Tam böyüdəndən sonra tam böyük bir ailə çatdırırdıq və satışa buraxırdıq. Artıq 2018-ci ildən biz çox düşündük, fikirləşdik ki, bu texnologiyanı özümüz sıfırdan yetişdirsək nə cür olacaq? Mütəxəssisləri cəlb elədik.
Yuri xanım zərb elədi, digər mütəxəssislər zərb elədi, texnikləri keçdik və nəticədə də Azərbaycan arasında biz yeganə müəssisə, hansı ki bu bombu stressiz, yəni ki bu torpaq arıların yetişdirməsi sıfırdan başlayaraq düz satışına qədər çatdıra bildik. Hal-hazırda biz bir çox müəssisələrlə işləyirik, iş fəaliyyətindəyik. Ya tələbat da çoxdur Azərbaycanda get-gedə artır. Baxmayaraq ki bizim digər xarici ölkədən də yenə də bu arıları daha tələbat çoxdur. İdxal edilir Biobes şirkəti kimi, Polyam şirkəti kimi, Koper şirkəti kimi bunlar idxal edilir. Onlarla bərabər də biz də öz arılarımızı yetişdirib satırıq. Fərqləri nədəndir o digər şirkətlərdən? Onlar orada xaricdən gətirərək bu arılarda özünüz bir spesifik bir xüsusiyyət var. Hər stres keçidirlər. Ya bu yol stresi bir də yerli arısını götürərək, biz torpaq arısını götürərək digər təşkilatın arılarını, xarici ölkənin arılarını seleksiya etməklə həm bizim iqlimə uyğun olaraq yetişdiririk, həm də bu yol yolda transportirovka olmadığına görə bunlarda demək olar ki stresləri yoxdur. Artıq 2018-ci illərdək bu günə qədər bizim müəssisəmiz 4000 arı ailəsindən düz 8000 arı ailəsində qaldıra bilmiş. İnşallah gələcəkdə planlarda düşünürük ki 12000-ə belə bu prosesi çatdıraq. Əməlim bir sualım da olacaq. Bayaq söylədiniz ki, yəni Azərbaycanda yeganə müəssisədir ki, bu torpaq arısını sıfırdan yetişdirir. Yəni ana arının da yetişməsi ilə məşğulsunuz. Bu dünyada vəziyyət necədir? Dünyada belə müəssisələrin sayı nə qədərdir? Çox məhdud saydadır İrxan müəllim. Belə demək olar ki, Belçikada mövcuddur, Hollandiyada mövcuddur, Türkiyədə mövcuddur, Avropada, Böyük Britaniyada, İspaniyada mövcuddur. Belə demək olar ki, 15-16 müəssisədir. Çox gözəl. Yəni, belə deyim ki, şəxsən bir Azərbaycanlı olaraq fəxr edirəm ki, Azərbaycanda bu işlə məşğuluq və Azərbaycan bu sahədə dünya liderlərindəndir. Yəni belə demək mümkünsə. Problemlər nədir? Yəni istər istəməz alma bağlarını, bu istixanaları, bu pestisidlərlə, herbisidlərlə mübarizə aparırlar, dərmanlayırlar. Bu bonuslara bu təsir edirmi? Edirsə necə təsir edir? Yəni bu işinizə nə qədər mane olur? Bəli, bu xüsusilə ərazidə bu istifadə olunan pestisidlərdir, kimyəvi maddələrdir. Böyük bir ziyan vurur biz. Nəinki bizim bombuz yer torpaq arılarına, hətta ki özünüz bilirsiniz ki, bal arılarına. Elə nəticədə götürərək bu belə də pambığın istisalatında olan xlopukda nə qədər də zərərli maddələr vururlar, nə qədər bal arıların tələf olunurlar onun səbəbindən. Eyni qayda da istixanalarda da bir dən görürsünüz ki, düzgün agronomlar düzgün istifadə etmirlər o dərmanlardan, pestisidlərdən bu arılarını məsələn ölümünə səbəb olurlar. Çünki onlar çox incə həşəratlar. Ya belə demiş. Bunlar özünüz bilirsiniz ki, dünyada tozlandırma olmasa aydındır. Belə demiş. Dünya tələf olunur demək olar ki. İndi bizim də həm bunları tək belə yetişdirməklə biznes demək olmasın. Həmçinin də Azərbaycanın bioloji tozlandırma fonun qaldırılması məqsədi daşıyır. Söylədiniz ki, hardasa 30% həcmində bu məhsuldarlıqda artım olur. Amma məhsulun keyfiyyətində bir fərq olurmu? Bu fərq görünürmü? Bəli, əlbəttə ki, biz əvvəlcə əgər sizin yanınıza gələrsə, xarici ölkədən gəlirdi gözəl bir məhsullar yarırdı, alma və yaxud digər bir məsələn ideal bir formada, ideal bir elə bir hamısı standart, elə bir standart formasında. Bu hamısı bu arıların, ambalı arıların indi xüsusilə vurğulamaq istəyirəm. Bəli. Tozlandırması ərazidə qoyduqdan sonra. Həm də bu bombustu torpaq arıların. Onlar xüsusilə onu tozlandıraraq meyvəsinin tam yetişməsinə səbəbkar olurlar. Həm forma verirlər həmən məsələn. Həm tam tozlanandan sonra özü bilir ki, bitki daha inkişaf edir. Eyni qayda bunun meyvəsi daha bir böyük olur, tonajı artırır, çəkisini artırır. Elə o şərt deyil ki, bir şəkildə
Əgər burada bağlanıbsa, belə demək olar ki, 5-6 gül varsa, bu 5-6 gülündən əgər bu arılar bunları tozlandırmasa, bunlardan sirkələmə, birisi tozlanma sirkələməklə də eləmək olur, qarmonla da eləmək olur. Amma arı bu yey torpaq arıları xüsusilə bütün çiçəklər bir-bir özü başlayır tozlandırma. Nəticəsində də burada bu salxımda 5 çiçək varsa 5-i də tutmuş olur. Elə səbəb 30%-ın budur. Hətta ki, elə bir hallar olub biz meyvə bağlarına vermişik, istilik olub birdən-birə gecə ilə şaxta olurdu, çiçəyin üstün buz bağlıydı. Torpaq arası 6-7 dərəcədə qutudan çıxırdı, qonurdu gülün üstünə, öz bədəni istilik yaratmaqla o buzun əridib tozlandırdı. Qoymurdu ki, bu, məsələn, çiçək nə deməkdir? Çiçək bir gilə deməkdir. Meyvə deməkdir. Nəticədə də o meyvə gül tərəfi olmurdu, meyvəsi yerində qalırdı. Əlbəttə, Azərbaycanda siz bunu yaratdınızsa, deməli, bacarıqlı bir şirkətsiz. Növbəti illərdə nəyi planlaşdırırsınız? Perspektivlərdə nə etməyi düşünürsünüz? Növbəti illərdə, məlum, biraz qabağa getmək istəmirəm, amma görür ki, bu tələbat get-gedə artır. Hətta ki, bizdə bəzi meyvə bağları, bəzi istixanalar artıq növbəyə dururlar. Biz onlara çatdıra bilmirik. Xarici ölkələrdən özü bir sibdəqə karana virusla bağlı olaraq hər bir mühansı ithal edə bilmirlər, yubadırlar məsələn. Məhsulları biz məcbur olaraq hamısı get-gedə tələbat artır, sifarişlər artır. Belə demiş, elə vaxt olur ki, məcbur olub, yox cavabını deyirik. Ona görə bizdə standart şəkildə növbə ilə, cədvəl ilə bütün şirkətlər bizlə işləyir. Kənardan hər bir hansı şirkət ucu istədikdə, özüz bu proses deyir ki, mən hansı xarici ölkədən bunu alayım, gətirim bura. Bu, buradan sıfırdan yetişir. Buna zaman lazımdır, vaxt lazımdır. Bu, bir neçə bayaq danışdığımız kimi, sizə izad etdiyimiz, bu etapları keçir. Yəni, bu arını biz yetişdirib, hesablayırıq müəssisələri, onların əraziləri, hektarını hesablayırıq və onun əsasında o sayda yetişdirib satırıq. Həm də hal-hazırda indi biz böyük bir müəssisə deyirik. Cəmi 6 laboratoriyadan ibarət olan bir müəssisəyə bu dəqiqə yetişdirmə gücümüz 8000-dirsə, növbəti ili 12000 planlaşdırırıq. O da yəqin ki, inşallah Allahın köməyi ilə əlavə tikinti edəcək, əlavə laboratoriyalar yaradacaq. Aband olsun, uğurlar arzulayıram və sonda sizin bu tamaşaçılara bir deyəsi sözünüz var mı? Tamaşaçıların arasında hərçənd də sizin məhsullardan istifadə edən kənd təsərrüfat müəssisələri var. Belə bir sözüm yoxdur. Yəni ki, ilk növbədə sizə təşəkkürümü bildirmək istəyirəm. Heç tamaşaçılara da təşəkkürümü bildirmək istəyirəm ki, indi biz də izləyəcəklər, baxacaqlar, görəcəklər ki, belə bir müəssisə var. Belə bir çətinliklə işlər aparılır, yetişdirmə aparılır. Siz də bir sizə də minnətdarım bildirirəm ki, siz bizi texnologiyalar üzrə şirayə ilə təmin edirsiniz, çiçək tozu ilə təmin edirsiniz və sadəcə xüsusilə bu verişə yəqin ki, arıçılar baxacaq. Onlara da məsləhət görürəm ki, bu artıq quru polindən istifadə etməsinin biraz kənara dursun. Bütün dünya üzrə təzə polinlə, ya təzə donmuş polindən istifadə edir. O, onların da problemləri qat-qat azaldacaq. Yəni, bu, mənim məsləhətimlə, məsələn, bir fikir, mən fikrim belədir. Belə etsə, bizim qapımız açıqdır. Hamı gələ bilər, müəssisə ilə tanış ola bilər. Sifariş edənlər də üçün buyuruz. Qapımız açıqdır, amma hər şey məhduddur da hal-hazırda. Ya bunu səmimi boynuna ala bilirəm. Dediyiniz o ki, necə ki, bal arıları ilə torpaq arıları təbiətdə çox belə mehribancasına yaşayır. Arıçılarla da torpaq arısı ilə məşğul olanlar deməli mehriban olmalıdır. İnşallah olar. Oldu. Təşəkkürlər. Sağ olun. Hörmətli tamaşaçılar, bugün torpaq arılarından, onların təsərrüfat əhəmiyyətindən danışdıq.
Düşünürəm ki, maraqlı oldu. Ümid edirəm ki, gələn verilişlərimiz daha maraqlı olacaq.